Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Biz Hal-Hazırdakı Cinayətlər Məhkəməsinin qarşısındayıq. Famil Xəlilovun məhkəmə prosesi keçirildi. Xatırladım ki, Famil Xəlilov birinci qrup əlil, üç uşağın atasıdır. Bu günləri məhkəmə prosesi Famil Xəlilovun ittiham üzrə məlum olduğu üçün baxış iclası idi. Bu günləri birinci baxış iclası keçirildi. Famil Xəlilov ifadə verdi, sərbəst ifadə verdi. Bundan sonra vəkillərin sualları ilə də tamamlandı. Növbəti məhkəmə prosesi də ayın 24-nə saat 16-ya təyin olundu. İfadəsində yəqin ki, jurnalistlər də, ictimaiyyətin nümayəndələri də iştirak edildi. O, bütün ittihamları rədd etdi və bildirdi ki, onun ümumiyyətlə narkotikə heç bir aidiyyatı yoxdur. Onu təqsirləndirən şəxs kimi yox, şərləndirən şəxs kimi hesab etsinlər. Yəni, belə də məhkəmə müraciət etdi ki, o şərlənən şəxs də təqsirləndirən şəxs deyil. Bununla əlaqədar olaraq işin təfərrüat haqqında danışdı və bildirdi ki, ümumiyyətlə bu iş əvvəldən axıra qədər qondarmadır, uydurma bir işdir. Ümumiyyətlə, onun narkotikaya təkrar edirəm, heç bir aidiyyatı yoxdur. Sadəcə olaraq, polis tərəfindən narkotik ittihamı irəli sürülüb, bunun da heç bir hüquqi əsası yoxdur. Niyə görə araşdırmırlar ki, külli miqdarda narkotiki kimlər gətirib? Küçə başdan ayağa kamerada niyə araşdırmırlar? Axı şikəst adamdır, birinci qrup əlildir. Haradan gətirilə bilər ona narkotik? Əlbəttə, tamamilə doğru sualdır. Ümumiyyətlə, onun İsveçdən gələndən sonra ümumiyyətlə o evdən tək çıxa bilməzdi. Yəni, onu həyat yoldaşı müşahidə edirdi bütün deməli, gəzintilərdə. Əgər o harasa çıxırdısa, onu həyat yoldaşı müşahidə edirdi. O, mümkün olan şey deyildi. Kimsə əlaqə saxlamaq, narkotik almaq. Ümumiyyətlə, özündən də görünür ki, bunun əvvəldən axıra qədər uydurma bir məsələdir. İllərin peşəkar vəkilisi, sizcə bu məhkəmə gedişatı belə bir qənaət verir ki, Famil Əliyev məhkəmə prosesindən buraxılmaq, qənaətinə gəlmək olar? Yəni, o etima, o inam yarana bilərmi? Xanım, hesab edirik ki, bu iş bəraət işdir və bəraət verilməlidir. Amma məhkəmə hansı qərar qəbul edəcək? Təbii ki, indi biz o barədə nə isə demək istəmirik. Müəyyən reallıqlar var, amma hesab edirik ki, o iş bəraət deyilir. Buna bəraət hökmü çıxarılmalıdır. Sağ ol. Salam xanım, Pamliyin anası kimi nə deyə bilərsən? Bir kəlmə heç olmasa deyin. Haqsızlıq. Şərlənib haqsız yerə qızlarımla. Xanım da danışmaz. Xanım, heç sizin evinizə qonaq gəlirdimi, gedirdimi? Bax, bir kəlmə, heç kim gəlmir. Qardaşım olub burada, qardaşımın yoldaşı, onlar da ara bir gəlirlər, başqa heç kim. Yəni, buna bütün o yaşadığımız yer hamısı şahiddir ki, bizim evə heç kimsə gəlmir. Çox sağ olun. Beləliklə, dəyərli izləyicilər, bu günləri birinci qrup əlil, üç uşaq atası Famil Xəlilovun Ağır Cinayətlər Məhkəməsində növbəti məhkəmə prosesi başa çatdı. Növbəti məhkəmə prosesi vaxta qaldı. 27-si, saat 16:30-da oldu. 24 oktyabr, 16:30 radələrində qaldı. İzlədiyiniz üçün təşəkkür edirəm, sağ olun.